إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن نبينا محمد وعلى آله وأصحابه أجمعين يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد محترم müslümanlar önce özüme sonra size takvayı tövsiye edelim. Takva müslümanla cehennem arasında bir mani cidarıdır. Takva müslümanın dünyada ve ahirette saadete nail edici en büyük sebeptir. Möhterem Müslümanlar, bugünkü hutbemizin unvanı Allah seven kesler barisinde olacak. Onları Allah sever. Kur'an-ı Kerim'de ve birçok hadislerde onların vesfi, sifati gelmiştir. Möhterem kardeşler, Müslümanı vadar eden veyahut Müslümanın çalışması gereken en büyük sifete nail olma Allah'ın sevgisini kazanmaktır. Ona göre bu en büyük makam, en şerefli mertebedir. Allah'ın sevgisine nail olmak. O mertebeye çatmak ki Allah-u Teala seni seve. Allah-u Teala Kur'an-ı Kerim'de buyurur, قُلْ اِنْ كُنْتُمْ تُحِبُّونَ اللّٰهَ فَاتَّبِعُونِي يُحْبِبُكُمُ اللّٰهِ Ey Muhammed! Sen onlara de ki, eğer siz Allah'ı sevirsinizse, mene tabi olun. Sizi de Allah-u Teala sevsin. Allah-u Teala mühterem kardeşler bu ayette demir ki, Ey Muhammed! Sen onlara de ki, eğer siz Allah'ı sevirsinizse, mene tabi olun ki, Allah'a olan sevginiz doğru çıksın. Hayır. Allah-u Teala der ki, onlara de ki, eğer siz Allah'ı sevirsinizse, mene tabi olun. Yani Peygamber sallallahu aleyhi ve sellemin getirdiklerine mühkem yapışın ve Peygamber sallallahu aleyhi ve sellemin çekindirdiklerinden çekinin. Eğer böyle etseniz, Allah-u Teala sizi sever. Selefus Salih buyurur ki, bütün işlerin başı, esas mesele odur ki, sen Allah'ın sevgisine nail olasan. Esas işlerin başı budur. Yani sen Allah'ı sevmeyinden daha önemlidir, Allah Teala seni sevmeyinden. Çünkü bütün insanlar Allah'ı sevdiğini iddia edirler. Herkes deyir ki, ben Allah'ı sevirem. Ama ibret buradadır ki, Allah kimleri sevir. Allah'ın sevgisini kazanmak da esas mesele mühterem kardeşler. Ona göre Allah-u Teala kimleri sevdiğini bizlere haber veripse onlardan olmak lazımdır ki hatta yakin olasan ki sen Allah-u Teala'nın sevdiği keslerdensin. Allah-u Teala eğer bir insanı severse onu meleklerine de sevdirer. Melekler de o insanı sever. Hatta ölüm meleği onun ruhunu almaya geldikte onu hoş sifatle karşılayar. Ve o insana müjde verer ki, sen Allah'ın sevgisine nail olan keslerdensen, bugünden sonra sana hiçbir bedhaber, senin üzünü karaldası hiçbir şey yoktur.
Allah-u Teala onu meleklerine sevdirmekle kifayetlenmez. Onu insanlara da sevdirer muhterem kardeşler. O insanı insanlar da sever. Bakmayarak ki insanlar içinde sevildiğini belki de hissetmeye. Ama Allah-u Teala bir insanı severse onu meleklerine de sevdirer ve insanlar arasında da onu kabul olunan şahslardan eder. İnsanlar da onu aynı zamanda sever. Bu da tabii ki Müslüman için büyük bir müjdedir. Bu sifete nail olma. Hemşinin mühterem kardeşler, Ehl-i Sünne ve Cema'nin itikadındandır ki, Allah-u Teala kitap Kur'an-ı Kerim'de, Peygamber sallallahu aleyhi ve sellem hadislerinde hansı sifat gelipse, Allah-u Teala'nın Ehl-i Sünne ve Cema'nin itikadına göre o sifatların hamısını ispat edirik. Allah-u Teala özünü hansı sifatla sifatlendiripse Kur'an-ı Kerim'de biz ona iman getiririk. Ne onu başka manaya yozmuruk ve onu tehrif etmerik ne de Allah-u Teala hemin sifatlarında başka yarattığı mehlukatlara benzetmirik. Ve hemçinin de Peygamber sallallahu aleyhi ve sellem'in sünnetinde sabit olan sifatlarda. Bu Ehl-i Sünne ve Cema'nın Allah-u Teala'nın ad ve sifatlarında olan mövqeyidir. Baxmayaraq ki, bəzi İslam'a nisbət olan firqələr bugünkü gündə Allah-u Teala'nın ad və sifətlərində böyük problemlər yaşamaqdadırlar. Bəzilər Allah-u Teala'nın adlarını qurucasına ispat edirlər, lakin Allah-u Teala'nın sifətlərini inkar edirlər. Bəzilər Allah-u Teala'nın sifətlərini inkar eləmirik deyib, Allah-u Teala'nın sifətlərini təhrif edirlər, başqa mənalar verirlər. Və bəzilər Allah-u Teala'nın sifətlərində oxşadırlar. Deməli, Əhl-i Sünnə və Cəmanın etiqadı nədir? Allah-u Teala hansı sifəti özünə veribsə, onu ispat edirlər, ya Quran-ı Kerimdə, ya sünnətdə onu fırlatmadan, dəyişdirmədən və Allah-u Teala həmin sifətlərində heç bir məxluqata bənzətmədən. Həqiqi mənada, biz lakin Allah-u Teala'nın sifətinin keyfiyyətini bilmirik. Allah-u Teala'nın sifətlərinin olduğunu ispat edirik, lakin keyfiyyətini deyirik ki, onu Allah-u Teala'nın özü bilər. Nuaym ibn Hammad al-Khuza'i rahmehullah buyurur ki: "Men şebbaha Allah bi halqihi faqad kafar." Kim Allahu Teala'nı yarattıkları bir şeye benzederse o insan Allah'ı inkar etmiş olur. "Ve men ankara ma wasafa Allah bihi nefsuhu faqad kafar." Ve kim Allahu Teala özünü vasfettiği sifatlarını inkar ederse o Allah'ı inkar etmiş olur. "Ve leysa ma wasafa Allah bihi nefsuhu ve rasuluhu teşbiha." Allah-u Teala özünü sifətləndirdiyi sifətlərin içinin heç birində Allah-u Teala'nı bənzətmək yoxdur. Və ona görə möhtərəm qardaşlar, məhəbbət sifəti Allah-u Teala'nın feyli sifətlərindəndir. Məhəbbət sifəti Allah-u Teala'nın feyli sifətlərindəndir. İstədiyini sevər, istədiyini isə sevməz. Bu Allah-u Teala'nın öz istəyi ilə bağlıdır. Və biz Allah-u Teala'nın məhəbbət sifətini Allah-u Teala'nın məhəbbət sifətini həqiqi mənada ispat edirik. Necə gəlibdir? O şəkildə sadəcə insanların məhəbbəti kimi deyil, Allah-u Teala'nın məhəbbəti öz zatına uyğundur. Və ona görə bəzi bidət əhli Allah'ın məhəbbəti deyildikdə o savab deyib, yaxşı əməl deyib təvil edirlər. Və bəziləri Allah-u Teala'nın məhəbbət deyəndə Allah'ın iradəsi deyib təvil edirlər. Bunların hamısı Əhl-i Sünnə və Cəmaənin etiqadının əleyhinə olan və yaxud etiqadından qırağa olan etiqadların əsasındadır. Əhl-i Sünnə və Cəmaənin etiqadına görə Allah-u Teala məhəbbət sifəti var, Allah-u Teala'ya yaraşar şəkildə və Allah-u Teala o sifəti feyli sifətlərindəndir. Və bu məhəbbət sifəti məxluqatın və yaxud bəşəriyyətin məhəbbəti kimi deyildir. Deməli, möhtərəm qardaşlar, bu xütbəyə girmək üçün bu əsas müqəddimə hesab olunur. Allah-u Teala Quran-ı Kerimdə, Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərində Allahın sevgisinə nail olan insanların sifətləri haqqında xəbər vermişdir. Allah-u Teala qullarının bəzi sifətlərlə sifətlənməklərini diləmişdir. Və xəbər vermişdir ki, əgər siz bu sifətə nail olsanız, onda bilin ki, Allah-u Teala sizi sevər. Bu sifətlərin ilki möhtərəm qardaşlar, mühsinlər. Mühsinlər kimlərdir möhtərəm qardaşlar? Xeyr əhli. Xeyr iş görmək üçün səy edənlər.
Xeyir işi görmək üçün cəhd göstərib çalışanlar Allah-u Teala xeyir əhlini sevər. Allah-u Teala Qur'an-ı Kerimdə Bəqara surasının 195. ayətində buyurur: وَأَحْسِنُوا اِنَّ اللّٰهَ يُحِبُّ الْمُحْسِنِينَ Yaxşılıq edin. Həqiqətən Allah-u Teala yaxşılıq edənləri sevər. Möhtərəm qardaşlar, ayətlər oxunduğu zaman diqqət yetirin ki, hətta bu sifətlərin sahiblərindən olasınız. Allah-u Teala deyir وَأَحْسِنُوا اِنَّ اللّٰهَ يُحِبُّ الْمُحْسِنِينَ Yaxşılıq edin. Yaxşılıq etmək üçün çalışın. Boşu boşuna gəlməz möhtərəm qardaşlar. Sən cəhd göstərməlisən yaxşılıq etmək üçün. Əslində yaxşı şeyləri bilməlisən ki, hətta onu edə biləsən. Ona görə Allah-u Teala buyurur, yaxşılıq edin, həqiqətən Allah-u Teala yaxşılıq edənləri sevər. Möhtərəm qardaşlar, yaxşılıq bəzən vacib olur, bəzən müstəhəb olur. Hansı cüründən olur olsun, bunların hamısı xeyr əməllər və Allahın sevgisinə aparan əməllərdən hesab olunur. Hər hansı bir əməl ki, vacibi əda etmək üzərində qurulur, onu etmək yaxşılıq sayılır və bu ihsanın yaxşılığın vacib növündəndir. Sənin namaz qılmağın, möhtərəm qardaşlar, sizin namaz qılmağınız yaxşılıqdır, xeyr əməldir və bu cür xeyr əməllər vacib hökmünə girir. Sənin misvak işlətməyin, dəstəmazı gözəl şəkildə almağın, sünnətə uyğun şəkildə almağın xeyirdir. Amma bunlar vacib olmadığına görə müstəhəb hökmünə girir. Nə olursa olsun, hansı növünün olursa olsun, möhtərəm qardaşlar, yaxşılığa və gözəl əməllər etməkdə eyni zamanda yarışmalıyıq. İhsan, möhtərəm qardaşlar, bəzən ibadətlərdə olur. Bəzən insanlarla davranışlarda və ünsiyyətlərdə olur. Deməli, Allah-u Teala ibadətdə olan ihsanı, yaxşılığı Peyğəmbər sallallahu aleyhi ve sellem Cəbrail aleyhissalamın uzun hədisində Peyğəmbər sallallahu aleyhi ve sellem izah etmişdir. Cəbrail aleyhissalam Peyğəmbər sallallahu aleyhi ve sellemlə buyurur, Məl ihsan, ihsan nədir? İbadətin ihsan hansı növündəndir? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, Ən tə'budallaha kəənnəkə tərah və illəm təkun tərahu fəinnəhu yaraq. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, İhsan, sən Allahı görürmüş kimi ibadət etməyindir. Bu, ihsanın ən yüksək təbəqəsidir, möhtərəm qardaşlar. Sən ibadət etdikdə etiqad etməyin ki, yəni sən Allahı görürmüş kimi ibadət etməyin. Namazında, orucunda, zikirində, bütün xeyr əməllərdə əməli etdiyin zaman Allahı görürsən kimi ibadət etməyin bu ihsanın, ibadətin ən yüksək dərəcəsidir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, فَاِنْ لَمْ تَكُنْ تَرَاهُ Əgər sən bu sifətə nail ola bilmirsənsə, Allahı görürmüş kimi ibadət edə bilmirsənsə, o zaman nə tər ibadət et? فَاِنْ لَمْ تَكُنْ تَرَاهُ فَاِنَّهُ يَرَاهُ Onda o səni görürmüş kimi ibadət eylə. Bu da birinci keçən sifətin aşağı mərtəbəsidir. Ona görə möhtərəm qardaşlar, müsəlman bu şəkildə ibadət etməyə çalışmalıdır. İhsanı bu şəkildə əda etməyə çalışmalıdır. Allahı görürmüş kimi ibadət et, əgər bunu bacarmırsansa, ən azından elə ibadət et ki, elə o şəkildə ki, Allah-u Teala səni görür. Deməli, möhtərəm qardaşlar, həmçinin ihsan deyildikdə o insanlarla davranışda da lazımdır. İnsanlarla davranışdakı ihsanı elm əhli belə təfsir eləyir. Deyir ki, insanlara yaxşılıq etmək, insanlardan zərəli uzaqlaşdırmaq və insanlarla gülərli şəkildə görüşmək. İnsanlarla olan ihsan üç şeyə yozulur. Birincisi, insanlara yaxşılıq etmək. Ya sözünlə, ya hərəkətlərinlə, ya da malınla yetim yesirin əlini tutmaq, yolda qalanı, darda qalanı dardan çıxartmaq və insanlara əli tutmayan insanlara pulla, malla kömək eləmək, bunların hamısı insanlar arasında olan ihsanlardan sayılır, möhtərəm qardaşlar. Və həmçinin insanlarla olan ihsanları tətbiq etmək üçün lazım gətirən əməllərdən biri də insanlardan əziyyəti uzaqlaşdırmaq. Dilinlə, əzalarınla, malınla
insanlara əziyyət verməmək qəti şəkildə möhtərəm qardaşlar. Bu da həmçinin insanlarla olan ünsiyyətdə ihsanın növlərindəndir. Və həmçinin gülər üzlə, xoş sifətlə insanlara qarşılaşmaq ola bilər. Bəzən insan qəzəbli ola, bəzən insan əsəbli ola, bəzən insan dərtli, qəmli ola. Təbii ki, belə hallarda insan məcburən istəmədən sifəti gülər üzlülük onun sifətindən çəkilir və yaxud da insan qaş-qabaq gəzir. Belə hallar təbii ki, qınanılan hallardan deyil, sadəcə insan adət halına gətirməlidir ki, və yaxud daimə çalışmalıdır ki, insanlarla görüşdükdə təbəssüm etsin. Peyğəmbər s.ə.v. deyir ki, müsəlman müsəlmanın üzünə gülümsəmək də sədəqədir. Sən müsəlmanla görüşdükdə əgər onun üzünə təbəssüm edərsənsə, görüşdüyün əsnada gülümsəyərsənsə, o zaman sən Allah yolunda sədəqə etmiş kimi savab qazanarsan. Qeyri-müsəlmanların üzünə də möhtərəm qardaşlar gülümsəmək lazımdır. İslamı tək dillə yox, əxlaqla da təbliğ etmək lazımdır. Ona görə bəzi insanlar elə bilir ki, qeyri-müsəlmanlarla qarşılaşdıqda onlara gözünü zilləyib baxmalısan, sifətini turşulatmalısan və onlarla qəti şəkildə gözəl rəftar etməməlisən. Xeyr, möhtərəm qardaşlar. Peyğəmbər s.ə.v. hətta heyvanlarla belə gözəl davranmağı əmr etmişdir. Və bu bizim dinimizin özəlliklərindəndir. Hətta məxluqatlara belə, hətta heyvanlara belə, hətta cansız əşyalara belə zərər verməməyimiz tələb etmişdir. Ona görə Peyğəmbər s.ə.v. müharibə zamanı evlərin uçurulmamağı, ağacların kəsilməməyi və tarlaların, otlaqların məhv edilməməyini əmr etmişdir, möhtərəm qardaşlar. İslam həm insanların ruhunu, həm insanların mənəviyyətini, həm də iqtisadiyyatını qaldırmaq üzrədir, möhtərəm qardaşlar. Və həmçinin Peyğəmbər s.ə.v. qarışqanı öldürməyə qadağan etmişdir. Arını öldürməyə qadağan etmişdir. Qurbağanı öldürməyə qadağan etmişdir. Bu da İslam dininin məxluqata yaradılmışlara olan rəhmətindəndir, möhtərəm qardaşlar. Əgər bu heyvanlara göstərilən rəhmətdirsə, insan cinsi olanlara isə daha da gözəl şəkildə rəftar etməlisən. Ona görə bugün bəzi müsəlmanlarda görülən ən böyük xətalardan biri müsəlmanlar gözəl rəftar etməmək qeyri-müsəlmanlarla. Zərəli yoxdur. Kim olur olsun sən əxlaqını göstərməlisən. İslam, möhtərəm qardaşlar, tək ibadət deməkdən ibarət deyil. Namaz qılasan, oruç tutasan, həccə gedəsən, xeyr. Həmçinin İslam gözəl əxlaqdır, gözəl tərbiyədir, insanlarla gözəl ünsiyyətdə olmaqdır. Peyğəmbər s.ə.v-in əxlaqını anəmiz Ayşədən radiyallahu anhadan soruşanda buyurur ki, Kənə xuluquhu Qur'an, Peyğəmbərin əxlaqı Qur'an idi. Deməli, möhtərəm qardaşlar, dinimizin təməllərindən sayılan gözəl əxlaqa da müsəlman diqqət yetirməlidir. Və həmçinin, möhtərəm qardaşlar, Allah-u Teala'nın sevdiyi kəslərdən çox tövbə edənlər. Allah-u Teala Qur'an-ı Kerimdə buyurur, İnna Allaha yuhibbut təvvabin və yuhibbul mutətahhirin. Allah-u Teala tövbə edənləri və təmizlənənləri sevər. Tövbə, möhtərəm qardaşlar, təvvab çox tövbə etmək deməkdir. O demək deyil ki, sən cümədən cüməyə tövbə edəsən, Ramazandan Ramazana tövbə edəsən, həcdən həcə tövbə eləyəsən, xeyr. Çox tövbə etmək lazımdır. Peyğəmbər s.ə.v. bir məclisdə 100 dəfə, başqa bir rivayətə görə 70 dəfə Allah-u Teala'dan bağışlanmaq diləyərdi. Peyğəmbər s.ə.v. tövbələrini çoxaldardı. Halbuki Peyğəmbər s.ə.v.in keçmiş günahları da, gələcək günahları da hamısı bağışlanmışdır. Peyğəmbər s.ə.v. bununla bərabər gecə namazlarını buraxmazdı. Gecə namazlarını buraxmazdı, dabanları çartdayardı, ayaqlarından qan tökülərdi. Ayşə radiyallahu anh buyurardı ki, Ya Rasulallah, Allah Teala sənin keçmiş günahlarını da, gələcək günahlarını da bağışlanmayıb mı ki, hətta bu qədər ibadət edirsən, dabanların çartlayır. Baxın, Peyğəmbər s.ə.v. necə cavab verir? Deyir, Əfələ əkunu əbdən şükura, mən Allaha şükür edən qullarından olmayım mı? Baxın, baxın, möhtərəm müsəlmanlar, Peyğəmbər s.ə.v.in Allahla olan ünsiyyətinə. Eyni zamanda bu əmələ sahib olan insanın gündə 100 dəfə, 70 dəfə tövbə və istiğfar etməyinə.
Ona görə möhtərəm qardaşlar, Allah-u Teala iman əhlinin sifətindən etmişdir çox tövbə etməyi. Daima tövbə etməyi. Bəzi insanlar düşünür ki, görən mən günah etmişəm mi ki, hətta tövbə eləyəm. Bəzi müsəlmanları tövbəyə dəvət eləyəndə əsəbləşir, qəzəblənir ki, sən mənim günah etdiyimi harda görmüşsən ki, məni tövbəyə dəvət eləyirsən. Xeyr möhtərəm qardaşlar, elə deyil. Sən bilmədən də tövbə edə bilərsən. Ona görə Peyğəmbər sallallahu bizlərə öyrətdiyi dualardan biri, Allahım, bilib bilməyib etdiyim günahların şərrindən sənə sığınıram. Bilib bilməyib etdiyim günahların. Sən bəzən günahı bilərək edə bilərsən, bəzən bilmərək edə bilərsən. Hər halda nə olur olsun tövbəni çoxaltmalısan ki, hətta Allahu Teala'nın sevdiyi qullarından ola biləsən. Və həmçinin möhtərəm qardaşlar, Allahu Teala təmizlənənləri də sevər. İnna Allaha yuhibbu at-tawwabin ve yuhibbu al-mutatahhirin. Allahu Teala həqiqətən çoxlu tövbə edənləri və çoxlu təmizlikə riayət edənləri sevər. Tövbə insanın daxilini təmizləyir. Günahlarını təmizləyir. Mənəviyyətini gücləndirir, Allah'a yaxınlaşdırır. Təmizlənmək isə insanın zahirini, bədənini, paltarını və ətrafını təmizləyir. Əgər müsəlman hər bu iki sifətə riayət eləyərsə, inşallah təmizliyi əda eləmiş olur. Həm müsəlmanın daxili təmiz olarsa, günahdan, küfürdən, şirkdən, bidətdən və bütün etiqada xələl gətirən amillərdən və eyni zamanda müsəlmanın xarici də təmiz olarsa, bədəni təmiz olarsa, paltarı təmiz olarsa, o insan təmizlik nöqtəsini, təmizlik sifətini tamamilə, kamilliklə yerinə gətirmiş olar. Və həmçinin möhtərəm qardaşlar, Allah-u Teala sevən kəslərdən, Allah-u Teala o kəsləri də sevir ki, hansı ki Peyğəmbər sallallahu aleyhi ve sellemə itaat edirlər. Peyğəmbər sallallahu aleyhi ve sellemin itaat, Peyğəmbər sallallahu aleyhi ve sellemə itaat etmək üçün səyi göstərib çalışırlar. Allah-u Teala da o kəsləri həmçinin sevir. Allah-u Teala buyurur Kur'an-ı Kerim'də Ali İmran Suresinin 31. ayəsində قُلْ اِنْ كُنْتُمْ تُحِبُّونَ اللّٰهَ فَاتَّبِعُونِ يُحْبِبُكُمُ اللّٰهُ وَيَغْفِرْ لَكُمْ ذُنُوبَكُمْ وَاللّٰهُ غَفُورٌ رَحِيمٌ Ey Muhammed de, eğer siz Allah'ı sevirsinizse mene tabi olun ki Allah-u Teala sizi sevsin ve sizin günahlarınızı bağışlasın. Allah-u Teala bağışlayanlardandır. Ona görə möhtərəm qardaşlar, Peyğəmbər sallallahu aleyhi ve sellemə itaat, Peyğəmbər sallallahu aleyhi ve sellemə itaat etmək, Peyğəmbər sallallahu aleyhi ve sellemin yolu ilə getmək Allah'ın sevgisinə nail olmaq deməkdir. Və bunun əksi, əks tərdir möhtərəm qardaşlar. Bu Allah-u Teala sevən, sizə sayacağım, gətirəcəyim, Allah-u Teala'nın sevdiyi kəslərin əksinə nail olan insanlar, əks sifətlərinə nail olan insanlar isə Allah-u Teala'nın qəzəbinə düşər olan insanlardır. Bunu unutmayın möhtərəm qardaşlar. Deməli, Peyğəmbər sallallahu aleyhi ve selləmə itaət etmək də Allah'ın sevgisinə nail olmaqdadır, nail olmaqla. Allah'ın sevgisinə nail olmaq deməkdir. Və həmçinin möhtərəm qardaşlar, Allah-u Teala sevən kəslərdən təqva əhli, müttəqilər Allahla özləri arasında əlaqəni güclədənlər, Allah-u Teala onları da sevər. Təqva möhtərəm qardaşlar, təqva cəhənnəmlə özün arasında pərdə tutmaqdır. Təqva günahları tərk eləməkdir. Təqva Allah'tan Allah'a yaraşar şəkildə qorxmaqdır. Allah'a yaraşar şəkildə qorxmaq belə təfsir olunur ki, Allah'ın əmr etdiklərindən tutasan və Allah'ın qadağanlarından çəkiləsən. Təqvanı təhqiq eləmək, möhtərəm qardaşlar, Quranla doğru yolu tapmağın səbəblərindəndir. Quranla doğru yolu tapmağın səbəblərindəndir. Yəni, Quran sənin üçün hidayət yolu olur. Səni hidayətə aparan kitablardan olur, əgər sən muttaqilərdən olsan. Allah-u Teala Quran-ı Kerimdə buyurur, Əlif, ləm, mim, zəlikəl kitabu lə rəybə fihi hudəllil muttaqin. Bu, şəksiz, şübhəsiz bir kitabdır. O, muttaqilər üçün doğru yol göstərəndir. Ona görə, möhtərəm qardaşlar, əgər siz muttaqilərdən olsanız, o zaman Qur'an-ı Kerim, Allah'ın nazil etdiyi bu şəksiz şübhəsiz kitab sizin üçün hidayət yolu olar. Sizi hidayətə aparan kitab olar. Əgər siz təqvalı olmasanız, təqvanı təhqiq etmək üçün çalışmasanız, onda siz Qur'an'dan faydalana bilməyəcəksiniz.
Kur'an'ı hidayet için özünüze düstur kitabı tutabilmeyeceksiniz. Ona göre bu sifete dikkatle fikir vermek lazımdır. Hemçinin mühterem kardeşler, takva dünyada ve ahirette saadete nail olmak demektir. Nicat tapmak demektir. Allah-u Teala buyurur وَاتَّقُوا اللّٰهَ لَعَلَّكُمْ تُفْلِحُونَ El-Bakara suresi 189. ayet. Allah'tan korkun ki belki nicat tapasınız. Sen korkmasın Allah-u Teala'dan. Sen Allah'ın emirlerini yerine getirip kadıganlardan çekinmesen, sen kıyamet günü nicata uğrayanlardan yok, sen uduzanlardan ve hasara çekenlerden olacaksın. Ve hemçinin mühterem kardeşler, Allah'ın beraber, Allah'ın kömeğine, insana takva Allah'ın kömeğiyle, Allah onunla olmağına getirip çıkardan emellerdendir. Allah daima hususu şekilde seninledir. Sana yardım eder ve sana bütün hayır kapılarını açır. Allahu Teala buyurur: "Vettakul Allah ve alemu ennallaha ma'al muttaqin." Allah'tan korkun. El-Bakara 194. ayet. Allah'tan korkun ve bilin ki hakikaten Allah Allah'tan korkanlarla beraberdir. Allahu Teala kimle beraber olarsa o insan katı şekilde uduzmaz. O insan katı şekilde hasaret çekmez ve o insan katı şekilde ziyana uğramaz muhterem kardeşler. Allah-u Teala buyurur وَاتَّقُوا اللّٰهِ Allah'tan korkun وَعَلَمُوا وَبِلِنْ كِ اَنَّ اللّٰهَ مَعَ الْمُتَّقِينَ Hakikaten Allah muttakilerle beraberdir. Ve hemçinin mühterem kardeşler, kim takva sifatine nail olarsa bu dünyada kıyamet günü onlar en uca makamlarda olanlar olacak. Allah-u Teala El-Bakara suresi 197. ayette buyurur وَتَزَوَّدُوا فَاِنَّ خَيْرَ الزَّادِ التَّقْوَى Artırın, takvadan artırın. Hakikaten ahiret. Allah-u Teala buyurur وَالَّذ۪ينَ اتَّقَوْ فَوْقَهُمْ يَوْمَ الْقِيَامَةِ El-Bakara 112. ayasında o kesler ki Allah'tan korkur, kıyamet günü onlar o birisilerin üzerinde, onlardan yukarı mertebede olacak, onların üzerinde olacaklar. Ona göre ahirette yüksek makama nail olmanın esas amillerinden biri de mühterem kardeşler takvadır. Ve hemçinin takvalı olmak ilmin artmasına sebep olur mühterem kardeşler. İlmin artmasına Allah-u Teala Kur'an-ı Kerim'de El-Bakara suresinin 182. ayetinde buyurur وَاتَّقُوا اللّٰهَ وَيُعَلِّمُكُمُ اللّٰهِ Allah'tan korkun ki Allah-u Teala da sizlere Allah-u Teala da sizleri öğretsin. Ve hemçinin mühterem kardeşler takva insanı Allah'ın mehabbetine aparan şeylerdendir. Allah'ın mehabbetine nail edici emellerdendir. Allah-u Teala Âl-i İmrân suresinin 76. ayetinde buyurur: "Bela men evfa bi ahdihi vettaka fe innallaha yuhibbul muttaqin." Kim ahdini yerine getirse ve Allah'tan korksa şüphesiz ki Allah-u Teala muttakileri sevir. Ve hemçinin mühterem kardeşler, takva şükürün tahkiki için en büyük sebeplerdendir. Sen takvalı olsan, şükürü Allah'a şükreden kullardan olacaksan, eğer takvanı itirsen, şükürü yeterince tahkik edenlerden olmayacaksan. Allah-u Teala buyurur, فَاتَّقُوا اللّٰهَ لَعَلَّكُمْ تَشْكُرُونَ Âl-i İmrân suresi 123. ayet, Allah'tan korkun, belki siz şükür edenlerden olasınız. Tabii ki şükür deyildikte mühterem kardeşler, sen dilinle elhamdülillah, Allah'a hamd olsun, çok şükür demekten ibaret değil sadece. Şükür hem dille olur hem de bedenle olur. Senin bedeninle olan şükürün ise Allah-u Teala'nın ibadetlerde teklemeyinle olur. Allah-u Teala'da hiçbir şeye ortak koşmamakla olur. Bütün ibadet növlerini tek Allah'a serf etmekle olur. Bedenin şükrü mühterem kardeşler. Sana Allah-u Teala bakın ne kadar nimet verir. Eğer sen namazlara fikir vermirsense, namazları vakti vaktinde kılmırsansa, sen hansı şükür edenlerden sayılırsan? Eğer Allah-u Teala gece gündüz sana nimetlerinin içinde barındırıpsa, sen Allah-u Teala üzerine vacip ettiği ibadetleri yerine getirmirsense, sen hansı şükür eden kulların olabilirsen? Ona göre takvalı olmaya çalışın ki mühterem kardeşler, hatta şükürü tahkik edebilirsiniz. Demeli mühterem kardeşler, Allah-u Teala'nın sevdiği keslerden takva ehlidir. Ve hemçinin mühterem kardeşler, Allah-u Teala'nın sevdiği keslerden sabırlı olanlar. Sabırlı olanlar.
Allah-u Teala Kur'an-ı Kerim'de buyurur, وَاللّٰهُ يُحِبُّ الصَّابِرِينَ Âl-i İmran Suresi 146. ayet. Allah-u Teala buyurur, Allah-u Teala sabredenleri sever. Sabır mühterem kardeşler, hakikaten Müslümanın nail olduğu en öğlen ve en ucu sifatlerdendir. Sabırlı olmak, daima sabırlı olmak. Sabır tabii ki Allah'ın emirlerini getirmekle olur. Sabır Allah'ın qadağanlarından çekinmekle olur. Sabır şehvetlere karşı olur. Sabır Allah'tan gelen acıdıcı qədərlə bağlı olur. Bunların hamısını səbir etmək cənnətə girmək amillərindəndir. Təbii ki, Allahın əmrlərini yerinə yetirmək üçün səbir lazımdır. Səhər namazına insan durmaq istəmir. Yuxulusan, şirin yuxunun içindəsən, yuxunu qaçırtmaq istəmirsən. Amma səndəki səbir, səndəki iman, səndəki təqva sənə izin vermir ki, orada əzan oxuna, orada namaz vaxtı girə, sən isə döşəkdə yıxılıb yatasan. Həmçinin məscidlərdə ibadət etmək, həmçinin Allah-u Teala'nın əmirlərini, başqa vaciblərini yerinə yetirmək, Allah-u Teala sənə ildə bir dəfə oruç tutmağını əmr eləyir. Səbir lazımdır ac durmağa, səbir lazımdır susuz durmağa, səbir lazımdır bunların hamısını yerinə yetirmək, möhtərəm qardaşlar. Ona görə ibadətlərdə də səbir lazımdır. Və həmçinin haram şeylərdə də səbir lazımdır. Baxırsan ki, hər tərəfdən günahlar yağış yağan kimi üzərimə yağır. Yola çıxırsan haram, evə girirsən haramlarla qarşılaşırsan. Hər tərəfdə günahlar, bunlardan çəkinmək üçün də möhtərəm qardaşlar, səbir lazımdır. Şəhvət var. Baxırsan ki, təəssüflər olsun ki, insanlar yollarda yarı cılbaq qadınlara baxmaqla kifayətlənmir. Əksinə evlərinə girəndə də yenə televizorda onları izləyirlər. Təbii ki, bu şəhvani şeylərdən, bu günahlardan çəkinmək üçün də yenə səbir lazımdır. Və həmçinin Allahdan gələn qəza və qədərə qarşı. Ola bilə ki, Allah-u Teala sana xəstəlik verə. Ola bilə ki, Allah-u Teala sən sevdiyin insanların birini əlindən ala, öldürə. Ola bilsin ki, Allah-u Teala sənin başına bir müsibət gətirə. Təbii ki, sən bununla da Allahla razılaşmalısan, səbr etməlisən. Əgər sən səbr etsən, o zaman sən Allah-u Teala'nın sevdiyi kəslərdən olacaqsan. Ona görə Allah-u Teala Quran-ı Kerimdə Bəqara surasında buyurur, biz bəzən onları deyir imtihana çəkərik, acılıqla, qorxuyla və nəfslə və bəzən də əkin biçini əllərindən almaqla. Ayətin arxasında Allah-u Teala buyurur, və bəşşir sabirin və sən ey Muhammed s.ə.v. səbr edənlərin müjdələginin. Müjdə də təbii ki, cənnətdir, möhtərəm qardaşlar. Və həmçinin, möhtərəm müsəlmanlar, Allah-u Teala'nın sevgisinə nail olan kəslər, təvəkkül edənlər, Allah-u Teala'ya təvəkkül edənlər, Allah-u Teala Âl-i İmran Suresinin 159. ayəsində buyurur, فَتَوَكَّلْ عَلَى اللّٰهِ اِنَّ اللّٰهِ يُحِبُّ الْمُتَوَكِّلِينَ Allah'a təvəkkül et, Allah-u Teala ona təvəkkül edənləri sevər. Nə deməkdir təvəkkül etmək, möhtərəm qardaşlar? Yəni, bir işi gördükdə o işi Allaha həval elə. Nəticəsini Allaha bıraq. Sən buradan Məkkəyə gedirsən həcə. Allaha bıraq, Allaha təvəkkül elə. Deyənə Allah-u Teala istəyən olacaqdır. Və bir iş görmək istədikdə səbəblərindən, doğru səbəblərdən istifadə elə, nəticəsini Allaha təvəkkül elə. Bəzi insanlar özlərinə təvəkkül eləyir, mallarına təvəkkül eləyir, mülklərinə təvəkkül eləyir. Təbii ki, bunların hamısı təvəkküldə olan şirk növlərindədir, möhtərəm qardaşlar. Müsəlman daima Allaha təvəkkül eləməlidir. Bir işin xeyrinin də şərrinin də Allahdan olmasına inanmalıdır və eyni zamanda doğru səbəblər tutmalıdır. Təbii ki, kim daha çox etimadını səbəblər üzərə qurarsa, o insanın təvəkküldə xəta etmiş olur. O insanın təvəkkülü azalmış olur və təbii ki, bu Allah-u Teala'nın sevdiyi kəslərdən olmaz. Sən sırf Allaha təvəkkül etməlisən, doğru səbəblərdən tutmaqla. Əgər kim tamamilə təvəkkül eləyərsə səbəbsiz, o zaman onda Allah-u Teala'nın hikmətinə tən etmiş olar. Allah-u Teala'nın hikmətsiz olduğunu demiş olar. Çünki Allah-u Teala bütün olan şeyləri səbəb üzrə qurmuşdur. Görürsən, eşidirsən, insan öldü. Niyə öldü? Deyirlər, çünki pis xəstəliyi var idi. Fulan öldü, niyə öldü? Avariya düşdü, öldü. Fulan belə öldü. Yəni, Allah-u Teala olan bütün işləri səbəb üzrə qurmuşdur, möhtərəm qardaşlar. Ona görə biz
Təvəkkül edirik. Maşınımı yolda saxlayırsan bazarın qabağında, sən oğruların çox olan, bol olan bir yerində qapıları açıq qoyub deməyinə mən Allaha təvəkkül edirəm maşınımı. Xeyr, doğru səbəblərdən tutkinən. Maşının qapılarını bağla, şüşələrini qaldır və sonra deyinə mən Allaha təvəkkül edirəm. Və sonra nə olarsa, nə olmazsa, ondan sonrasında sən dərd kədər çəkmə ginən və bilginlə ki, bu sənin qədərinə yazılmışdır. Və həmçinin möhtərəm qardaşlar, son zikr edəcəyim bu xütbədə Allahın sevdiyi kəslərdən ədalətli olanlar. Allah-u Teala ədalətli olanları sevər. Allah-u Teala Quran-ı Kerimdə buyurur, فَحْكُمْ بَيْنَهُمْ بِالْقِسْتِ اِنَّ اللّٰهِ يُحِبُّ الْمُقْسِطِينَ Əl-Maidə surəsi 142. ayət. Allah-u Teala buyurur, ey Muhammed, onların arasında ədalətlə hökm et. Allah-u Teala ədalətlə hökm edənləri sevər, muqsitləri sevər. Sən ona görə bütün həyat tərzində hər şeydə ədalətli ol. Allaha Allahla ədalətli ol. Allah sənə Allaha verdiyin vədləri yerinə yetir. Xain olma. Sən La ilahe illallah Muhammedan Rasulullah sözünü deyib İslam'a girirsən. Bunu La ilahe illallah Muhammedan Rasulullah sözünün kəlməsini öyrən. Başa düş və xəta eləmə. Əgər xəta eləyərsənsə, La ilahe illallah Muhammedan Rasulullah kəlməsinin mənasında o zaman sən ədalətsiz hesab olunursan. Allahla ibadətdə, Allahla ünsiyyətdə ədalətli ol. Yeri yerində ibadətlər belə. Allah Teala heç bir şeydə şərik qoşma. Və bu sənin Allahla aranda olan ünsiyyətdə ədalətli olmağındır. İnsanlarla ədalətli ol. İnsanlara yalan danışma. İnsanların qeybətini etmə. Nəmimət elərək insanların arasını vuraraq söz gəzdirmə. İnsanlara iftira edib böhtən atma. Çünki belə etsən sən ədalətsiz hesab olunursan. Öz övladlarınla ədalətli ol. Birini çox sevib o birisinə zülm etmə. Zövcələrinlə ədalətli ol. Peyğəmbər s.ə.v. deyir ki, kimin iki zövcəsi olarsa və o birini başqasından daha çox sevərsə, yəni açıq şəkildə onu biruzə verərsə ki, bunu daha çox sevir, o birisini sevmir, qiyamət günü axsayaraq gələcəkdir məhşər meydanına. Çolaqlayaraq gələcək bir tərəfinə əsər, səkə-səkə gələcək məhşər meydanına. Hamı biləcək ki, bu ədalətsiz bir kəs idi. Hər şeydə möhtərəm qardaşlar, hər şeydə ədalət lazımdır. Ədalət ismi, İslam dininin təməllərindən, İslam dininin riayət etməsini tələb etdiyi qaydalarından biridir. Müsəlman daimə ədalətli olmağa çalışmalıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Fəmən əhəbbə minkum ən yuzəhsiha anin nari və yudxalal cənnə" فلتدركه موتته وهو مؤمن بالله واليوم الآخر وليأتي إلى الناس ما يحب أن يؤتى إليه. Kim cehennemden uzaklaştırılıp cennete dahil edilmek isteyirse Allah'a ve ahiret gününe inanarak ölümle karşılaşsın. Ve insanlarla öyle rəftar etsin ki hası ki özü insanlar onunla rəftar etmek isteyir. Sen ne tere istiyorsansa ki insanlar seninle öyle davransın. Sən insanlarla elə davran. Budur, insanlarla ünsiyyətdə, əlaqədə ədalətin təhqiqi, möhtərəm qardaşlar. Allah-u Teala'dan diləyirəm ki, bizləri onun sevdiyi bəndələrdən etsin. Allah-u Teala'dan diləyirəm ki, bizləri onun sevdiyi bəndələrindən etsin. Allah-u Teala'dan diləyirəm ki, onun sevgisinə nail olmağı bizlərə rahatlandırsın. Allah-u Teala bizləri ədalətli, çoxlu tövbə edənlər, Allah-u Teala bizləri sabırlı və bütün sevdiyi sifətlərə nail olanlardan etsin. Allah-u Teala'dan diləyirəm ki, möhtərəm qardaşlar, bizləri fitnədən, fəsaddan, şərdən, böhtandan qorusun. Allah-u Teala'dan diləyirəm ki, imanımızda bizləri sabit eləsin. Allah-u Teala'dan diləyirəm ki, bizləri imanımızda sabit eləsin. Və aqulu mə təsmaun və əstəğfirullahil azim əliyə və ləkum və lisəiril muslimin fəstəğfiruhu innəhu huvəl ğafurur rahim. الحمد لله رب العالمين والعاقبة للمتقين
وَلَا عُدْوَانَ اِلَّا عَلَى الظَّالِمِينَ وَالصَّلَاةُ وَالسَّلَامُ عَلَى اَشْرَفِ الْاَنْبِيَاءِ وَالْمُرْسَلِينَ نَبِيِّنَا مُحَمَّدٍ وَعَلَى آلِهِ وَأَصْحَابِهِ اَجْمَعِينَ اَمَّا بَعْدِ. Mühterem kardeşler, geçen birinci hutbede qeyd etdim, sifatların əksi isə Allah'ın gəzəbinə düşer olanlardır. İnsanlara pisliği edenler, İnsanların qeybətini edənlər, insanlara xəyanət edənlər və insanlara tələ quranlar, münafiq kimi ortada gəzib müsəlmanların əleyhinə çalışanlar, bunların hamısı Allah-u Teala'nın qəzəbinə gələnlərdir. Və həmçinin möhtərəm qardaşlar, tövbə etməyənlər, günahkar insanlar, Allaha qayıtmayanlar, çünki tövbə sözünün mənası Allaha dönmək deməkdir, qayıtmaq deməkdir. Günahdan və çirkinliklərdən qayıtmaq deməkdir. Günahı və çirkinlikləri tərk etmək deməkdir. Tövbə bu deməkdir, möhtərəm qardaşlar. Ona görə tövbə etməyən insanlar özlərinə zülm edən insanlardan. Özlərinə yazığı, rəhmi gəlməyən insanlardır. Ona görə tövbə etməyənləri Allah-u Teala sevməz. Və həmçinin möhtərəm qardaşlar, Peyğəmbər sallallahu əleyhi və səlləm sünnətindən uzaq olan insanlar. Qiyamət günü onlar Peyğəmbər sallallahu əleyhi və səlləmin hovuzundan, Kövsər bulağından su içmək istədikdə mələklər onları qovalayıb bitirəcəklər. Deyəcək ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyəcək, "Dəymə, bunlar mənim ümmətimdir." Mələklər deyəcək, "Xeyr, sən nə bilirsən ki, bunlar səndən sonra nələr etdilər?" Onlar Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətinə üz çevirənlərdir. Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətinlə hidayət yolunu axtarmayanlardır. Ona görə möhtərəm qardaşlar, Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətinə diqqətlə riayət etmək lazımdır. Və həmçinin möhtərəm qardaşlar, səbir etməmək, daima şikayət etmək, daima şikayətdə və qəmdə qüssədə gəzmək, bu da təbii ki, təqva əhlinin sifətindən deyil. Çalışmaq lazımdır möhtərəm qardaşlar, Allah Taala bizləri sevsin. Bunun üçün çalışmaq lazımdır. Və hər hansı əməl ki, bizi Allahın sevgisinə aparır, o əməldən möhkəm yapışmaq lazımdır. Allah Teala'dan istəyirəm ki, müsəlmanlara yardım olsun. Allah Teala'dan diləyirəm ki, xəstə müsəlmanlara şəfa versin. Allah Teala'dan diləyirəm ki, xəstə müsəlmanlara şəfa versin. O yerdəki müsəlmanlar əzəb əziyyət çəkir. Allah onlara yardım olsun. Allah Teala'dan diləyirəm ki, müsəlmanları kitab və sünnətə qaytarsın. Allah Teala'dan diləyirəm ki, müsəlmanları kitab və sünnətə qaytarsın. Allah Teala'dan diləyirəm ki, müsəlmanları izzətləndirsin. Allah Teala'dan diləyirəm ki, müsəlmanları münafıqların şərindən qorusun. Allah Teala'dan diləyirəm ki, valideynlərimizi, zürriyyətimizi İslam dinindən ayırmasın. Allah-u Teala'dan diləyirəm ki, bizlərə bilmədiklərimizi öyrətsin və bildiklərimizə əməl etməyi nəsib eləsin. Allah-u Teala'dan diləyirəm ki, bizlərə haqqı haqq kimi göstərsin, ondan möhkəm yapışmağı nəsib etsin. Allah-u Teala'dan diləyirəm ki, bizlərə batili batil kimi göstərsin, ondan uzaqlaşmağı nəsib eləsin. Və sallallahu və səlləmə alə nəbiyyinə Muhammed və alə əlihi və sahibi əcməin.